Dəyərli izləyicilərimiz, növbəti sujetimizdə isə belə deyək, el dili ilə desək, Türkəçarə müalicə üsulundan danışacağıq və görək onkoloji xəstəliklərdə bu üsul nə qədər yararlıdır və ya deyil deyə. Bir mənalı olaraq onkoloji xəstəliklərdə Türkəçarə üsulundan istifadəsi tövsiyə olunmur və mütəxəssislər hesab edir ki, bu sonradan daha ağır fəsadlara gətirib çıxara bilər. Səhiyyə Nazirliyinin baş onkoloq Azad Kərimi isə bu tövsiyəni faktlarla əsaslandırıb. Bir çox hallarda xərçəng xəstəliyinə düçar olan şəxslər Türkəçarəyə əl atırlar. Onlara ətrafdakı insanların məsləhəti, internet resurslarında rastlaşdıqları informasiyalar bu istiqamətə yönəldir. Səhiyyə Nazirliyinin baş onkoloqu Azad Kərimi bildirir ki, xərçəng xəstələri bu məsələdə diqqətli olmalıdırlar. Çünki bu müalicənin daha ağır fəsadları ola bilər. Bugünkü gün insanların onkoloji xəstələrin Türkəçarəyə müraciət etməsi və yaxud da kimdənsə qonşudan eşitdim, hansısa bir müayinə qəbul eləmək, hansısa bir necə deyim, heyvanın qidasından istifadə etmək, bunlar hamısı bilirsiniz, bugünkü onkologiya ilə uyğun gəlmir. Gəlmişdi bir nəfər bu yaxınlarda ki, mən ilan zəhəri ilə müalicə edirəm onkoloji xəstəlikləri. O hansı ilanın zəhərindən istifadə etdiyini bilmir. Qaşığın ucunda biraz südə qatıb verirəm. Bu, bilirsiniz, biraz insanlarla, canlı insanla işləyirsən, belə yanaşmaq olmaz. O düzgün deyil. Baş onkoloq xatırladır ki, xərçəngin müalicəsində istifadə edilən dərmanların da bir çoxu bitki tərkiblidir. Lakin bu dərman preparatları eksperimentlərdən keçdikdən sonra insan üzərində tətbiq olunur. Bu mənada xərçəng kimi ciddi bir xəstəliyə qarşı Türkəçarədən özbaşına istifadə təhlükəlidir. Azad Kərimli hesab edir ki, xərçəng xəstəliyindən əziyyət çəkən insanların müasir metodlara deyil, məhz Türkəçarəyə üst tutmasının səbəblərindən biri də həkim səhlənkarlığıdır. İstər özəl, istərsə də dövlət müəssisələri xəstəni götürürlər, onkoloji qanuna uyğunluqlara zidd olan əməliyyatlar edirlər. Bilirsiniz, burada çox şeylər var. Yəni, elə xəstələrində əksəriyyəti həqiqətən də onlar da qaçıb gedirlər Türkəçarələrə. Çünki görürlər ki, müalicənin effekti aşağıdır. Onkoloji xəstələrin cərrahi əməliyyatı onkoloji qanuna uyğunluqlara uyğun olaraq aparılmalıdır. Həkim fitoterapevt Elnur Eldaroğlu bildirir ki, bəzi dərman bitkiləri onkoloji xəstəliyə qarşı effektivdir. Ancaq bu bitkilərdən onkoloq göstərişi olmadan istifadə fəsadlara yol aça bilər. Onkoloqun tövsiyəsi olmadan etməyi tövsiyə etmirik. Biz adicə bir fitoterapevt olaraq belə bir prosedurları etmək istəyən onkoloqlarla bir konsiliumumuz olur. Çünki hər üzvün bunları bir-bir sadalaya bilmirik. Oynağın da var, əzələnin də var, beynin də var, həzm sisteminin də var, tənəffüs sistemlərində ayrı-ayrı xərçənglər var. Hər birində özünün progressivləşməsi fərqli şəkildə gedir. Bir sıra bitkiləri istifadə edən zaman, kimyoterapiya və şuaterapiya zamanı istifadə olduğu zaman əlavə zəhərlənmə və toksik təsirlər yarada bilir. Qeyd edək ki, hazırda Azərbaycanda qeydiyyatda 49154 nəfər onkoloji xəstə var. Heydər Məmmədov, Vüqar Xanlarov, Rəşad Əliyev, ATV Xəbər.